ən çox tənqid olunan deputatlardan birisiniz. Bunu nə ilə əlaqələndirirsiniz? Həqiqəti səsləndirdiyimə görə. 30 ilə yaxındır ki, siyasətdəyim və 30 ildə də eyni yolla gedirəm. İstəməyən qüvvələr, paxıllıq eləyən qüvvələr, şərh yazmaq, bilirsiniz, olar. Şərh yaz, tənqid elə, fikirləri o söylə ki, bu fikrin sənin səhvdir. Görürsən, açırsan ki, ancaq söhüş yaz. Dedi, və bunun da heç bir əhəmiyyəti yoxdur. Oxuyan da başa düşür ki, burada ancaq şəxsi qərəzdən başqa bir şey yoxdur.